Vətən müharibəsinin ilk günlərindən kontakt tam olaraq vətənpərvərlik istiqamətində aktiv fəaliyyətimizdə fərqlənməyimizə rəğmən bir nəfər blogerin məsuliyyətsiz və araşdırılmamış paylaşımının cəmiyyətdə çaşqınlıq yaratması bizi dərindən məyus edir. Bir daha xatırlatmaq istərdik ki, kontakt tam orduya dəstək kampaniyası çərçivəsində indiyədək vətən müharibəsi şəhidlik zirvəsinə ucalan qəhrəmanlarımızın ailə üzvlərinin şirkətə olan kredit borcunu ləğv edib. Bu müharibə nəticəsində əmək qabiliyyətini itirmiş qazilərin eyni zamanda onların ailə üzvlərinin borclarını silib. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialdır.